Herkese salam, kanalıma hoş gelmişsiniz. Yeni bir video ile karşınızdayım. Son aylar sosyal şebekelerde insanlar hansı vaksinin effektiv olup olmamasını müzakirə edirlər. Biz bugün size 6 vaksini müqayisə edəcəyik. Bunlar BioNTech, Pfizer, Moderna, Sputnik, Sinopharm, AstraZeneca və Johnson & Johnson. Rəsmi effektivlik sıralamasını sizə təqdim edirik. Hal-hazırda dünyada ən effektiv vaksin BioNTech Pfizer sayılır. Onun rəsmi faiz göstəricisi 95%-dir. Amma bu göstəricilər genetik, coğrafi və digər faktorlara görə dəyişə bilər. Ümid edirəm videomu bəyənəcək və kanalıma abunə olacaqsınız. Məndən bu qədər.